Digər videolarda artıq güzgülər barədə danışmışıq. Bu videoda isə linzalar barədə danışıb işıq şüalarını necə örtlədiklərini öyrənəcəyik. Hamımız nazik linzillə tanışıq. Şüşədən və ya başqa bir materialdan düzəldilə bilər. İlk olaraq qabarlıq linzalara baxacağıq. Yadınızda saxlayın ki, çökük linzanın mərkəzi uclarına nisbətən içəriyə yönəlir. Qabarlıq linzada isə mərkəz uclara nisbətən daha çox çölə yönəlir. Qabalıq linzanı simmetrik çəkməyə çalışacağam. Linzanın bir tərəfi belə olacaq. Əksər hallarda nazik linzanın bir tərəfi belə hazırlanır. Sanki sferanın səthinin bir hissəsini xatırladır. Daha yaxşı təsvir etməyə çalışaq. Sferanın səthinin bir hissəsini çəkdim. Simmetrik olduğu üçün buradan mərkəzi göstərən qırıq-qırıq xətt -qırıq çəkdim. Burada isə digər səthimiz var. Digəri ilə tamamilə eynidir. Başardığım qədər yaxşı çəkməyə çalışıram. Kifayət qədər yaxşı təsvir alındı. Qoy bunu kopyalayım ki, başqa vaxtda istifadə edə bilək. Kopyaladım. Gəlin görək işıq şüası bu linzadan keçdikdə və ya difraksiya olduqda nə baş verir. Fərz edək ki, kənardakı hissə havadır. Bu isə şəmizdir. Sındırma əmsalı yüksək olduğundan işıq daha kiçik hərəkət edir. Gəlin bir şüa təsvir edək ki, linzanın baş optik oxuna parallel istiqamətdə olsun. Bu bizim baş optik oxumuzdur. Güzgülərdəkinə bənzərdir. Bu parallel şoğanın linzanın səthinə dəyidiyi yerdən perpendikulyar çəkirik. Həmin perpendikulyar belə yönələcək. Unutmayın ki, linzadan kənarda şoğanın surəti daha çoxdur. Linzanın daxilində şoğanın hərəkətini maşın təsiri ilə izah etməyə çalışacağam. Gəlin kiçik maşın işarəsi çəkim. Bu biri tərəfdən də perpendikulyar çəkək. Linzanın daxilində şoamız aşağıya doğru meyl edəcək. Linzanı tərk edərkən isə yenidən daha sürətli mühitə keçid edərək. Burada da perpendikulyar çəkirəm. Bu hissədən də keçid edərkən şoamız aşağıya doğru meyl edəcək. Sonda şoamız bu traektoriya üzrə hərəkət ed edəcək. İndi elə bir nöqtədən danışacağam ki, baş optik oxa paralel olaraq hərəkət edən bütün şüallar həmin nöqtədə toplanacaq. Bu şoamız belə hərəkət edəcək. Yəqin ki, bu nöqtənin adı bəyədə təxminləriniz var. Gəlin bu xətti daha düzgün çəkim. Şoamız qırılaraq sonda bu şəkildə hərəkət edəcək. Bütün bu paralel işıq şüallarımız linzanın digər tərəfində bu nöqtədə toplanacaq. Başqa sözlə fokuslanacaqlar. Ona görə də bu nöqtəni linzanın fokus nöqtəsi kimi adlandırmaq olar. Bu məsafə isə fokus məsafəsi olacaq. Xatırlayaq ki, linzamız tamamilə simmetrikdir. Ona görə də şüallar hansı tərəfdən gəlsə, digər tərəfdə fokus nöqtəsində toplanacaq. Əgər şüallarımız sağ tərəfdən gəlsəydi, onda eyni proses baş verərdi. Sadəcə sol tərəfdə edəcəkdik. Bu şüalın hərəkət traektoriyası belə olardı. Deyək ki, bu nöqtəyə gəlib çatardı. Buradan da belə nəticə çıxarırıq ki, bir linzanın 2 fokus nöqtəsi var. Əgər paralel şüallar sol tərəfdən gəlsə, sağ tərəfdəki fokus nöqtəsində, sağ tərəfdən gəldikdə isə sol tərəfdəki fokus nöqtəsində toplanır. Gəlin başqa bir linzada çəkim. Əslində nazik linzalar üzərində çalışarkən bunu da nəzərə almaq lazımdır ki, Şu oğlanın leza daxilindəki traektoriyalarının uzunluqları fərqlidir. Məsələn, bu məsafə buradakından daha qısadır. Amma məktəb fizikasında həmin məsafələr fərqini nəzərə almırıq. Çünki onda məsələlərimiz daha da mürəkkəbləşə bilər. Odur ki, bundan sonrakı nümunələrdə məsafələr fərqini nəzərə almadan baxacağıq. Gəlin indi başqa nümunəyə də baxaq. Bundan sonra hər şeyi iki addımda izah etməyəcəyəm. Sadəcə son istiqamətini təsir edəcəyəm. İndi sadə bir linza təsvir edirəm. Simmetrikdir. 2 fokus nöqtəsi var. Biri bu tərəfdə, digəri isə eyni məsafə aralığı ilə bu nöqtədə yerləşir. Linzamız simmetrikdir. Gəlin bu linzanın müxtəlif cisimlərin şəkilləri ilə əlaqəsinə baxaq. Baş optik oxu da təsvir edirəm. Hər iki fokus nöqtəsi bu oxda yerləşir. Buraya bir cisim qoyuram. Fokus nöqtəsindən də arxada yerləşir. Görək nə baş verəcək. İlk növbədə unutmayın ki, bu cisim üzərindəki istənilən nöqtəni seçmək olar. Sadəcə elə nöqtə seçmək istəyirəm ki, onun getdiyi yol asanlıqla təxmin edə bilək. Gəlin təpə nöqtəsini seçək və ondan linzaya doğru bir şüa çıxaraq. Həmin şüa baş optik oxa paralleldir. Şüa linzadan sonra buradakı fokus nöqtəsindən keçəcək. Şuanın getdiyi yolu çəkirəm. İndi də elə bir şua çəkirəm ki, sol tərəftəki fokus nöqtəsindən keçir. Bu şua da 2 dəfə sınaq lensanın digər tərəfindən baş optik oxa paralel şəkildə çıxır. Gördüyünüz kimi insana simmetriklik təsiri başlayaq. Sağ tərəfdən gələn paralel şua fokus nöqtəsindən keçəcək. Sol tərəftəki fokus nöqtəsindən gələn şua isə digər tərəfdən paralel olaraq çıxacaq. Cismə ən yuxarı nöqtəsindən linzaya yönəlmiş bütün şüallar bu nöqtədə kəsişəcək. Cismin ən aşağısından baş optik oxla üst-üstə düşən şüa çəksək, bu nöqtəyə gələcək. Linzadan düz gəldiyi kimi çıxacaq. Sonda cismin linzanın digər tərəfindəki şəkli bələ alınacaq. Belə ki, bu nümunədə tərsə çevrilmiş həqiqi şəkil aldıq. Həqiqi şəkildir. Çünki şüalların özləri həmin nöqtədən kəsişir. Əgər həmin nöqtəyə ekran qoysaq, şəkli göstərə bilər. Növbəti videoda cismin fokus nöqtəsində, fokus nöqtəsindən arxada 2 fokus məsafəsindən də uzaqda və fokus nöqtəsi ilə linza arasında yerləşdiyi hallarda şəklin alınmasına baxacağıq. Şualları təsvir edib, onların sındıqdan sonrakı trayektoriyaları barədə çoxlu nümunələr işləyəcəyik.